Azərbaycan xalqı əsrlər boyu xeyirxahlıq, fədakarlıq, könüllü və təmannasız kömək ənənələrini yaşatmışdır. Könüllülük insanları vahid niyyət ətrafında birləşdirən vətəndaş, cəmiyyət və dövlətin birgə fəaliyyətinin ən uğurlu formatıdır. Könüllülük həm də vətənpərvərlik məktəbi, öz xalqına, dövlətinə, milli mənəvi dəyərlərə bağlılıq və xidmət öyrədir. Bu fəaliyyətin təşviqi məqsədi ilə dövlətimiz tərəfindən zəruri addımlar atılmış baza təkmilləşdirilmişdir. Könüllülük bir çox hərəkata çevrilmiş cəmiyyətin bütün təbəqələrini əhatə etmiş gənclərimizin həyat tərzinə çevrilmişdir. Könüllülərimiz öz kreativliyi, təşəbbüskarlığı, innovativ düşüncə tərzi və müasir dünya görüşləri ilə qoşulduqları fəaliyyətə yeni nəfəs vermişlərdir. Ölkəmizdə Avroviziya mahnı müsabiqəsi, 1-ci Avropa oyunları, Formula 1 yarışları, 4-cü İslam həmrəliyi oyunları kimi iri miqyaslı beynəlxalq tədbirlərin həyata keçirilməsində əvəzsiz rol oynamışlardır. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 30 dekabr 2019-cu ildə gənclərin fərdi inkişafına təkan vermək, onlarda sosial məsuliyyət hissi artırmaq, gəncliyin potensialından xalqın rifahı və ölkəmizin dayanıqlı inkişafı üçün səmərəli istifadə məqsədi ilə 2020-ci il Azərbaycan Respublikasında Könüllülər ili elan edilməsi haqqında sərəncam imzalamışdır.